Xanım Zəhra salamullah aləyha ilə İslam peyğəmbərinin danışığında keçir. Xanım Zəhra İslam peyğəmbərindən soruşur ki, zamanların arasında elə bir zaman varmı mən dua eləyim, o vaxtda o dua radd olunmasın? Təbii ki, xanım Zəhranın duası radd olunmurdu. Sadəcə xanım Zəhra istəyir bizə öyrətsin. Duanın vaxtı radd olunmasın. O vaxt edilən dua radd olunmaz. Onu istəyir bizə öyrətsin. İslam peyğəmbəri buyurur, "Bəli, günün içində Haftanın içində, ayların içində elə vaxtlar var ki, o vaxtı duanın qəbul olan vaxtıdır. Dua o vaxtlarda radd olunmaz. Xanım Zəhra soruşur, hansı vaxt? Hz. Rasul buyurur ki, cümə günü günəşin qərb elədiyi vaxt. Xüsusilə bunu vurğulayıb hər günün günəşinin qərb elədiyi vaxt və cümə gününün cümə günəşinin qərb elədiyi vaxt. Özü də buyurur ki, günəşin yarısı Aradan getməyə başlayanda artıq biz görürük ki günəş qorub eliyir. Onun bir miqdarı aradan gedib bir miqdarı qalıb. Həmin vaxtı əyyamın və günün ən gözəl vaxtıdır. Günlərin ən gözəl vaxtı həmin vaxt. Ravi deyir ki, xanım Zəhradan sonra nəql olunur. Xanım Zəhra öz evində olan, məsələn, Fizzədən yaxud kimlərdənsə ev əhlindən birinə deyirdi ki, damın üstündən baxarsan günəş o hala çatanda gələrsən mənə deyirsən mən dua eləyirəm indi yəni, o vaxtın başqa vaxt vaxtlara...